Növbədən kənar prezident seçkilərində Şirvanda 53256 nəfər səsvermə hüququndan istifadə edəcək ki, bunun da 2128 nəfəri ilk dəfə səs verəcək. Seçkilərin demokratik Şəffaf keçirilməsi məqsədiylə 51 saylı Şirvan seçki dairəsinə daxil olan seçki məntəqələrində də treyninglər davam edir. Treyninglərdə iştirakçılara müxtəlif təlimatlar verilib. Vətəndaşların düzgün istiqamətləndirilməsi və səsvermə prosesinin izah edilməsi istiqamətində məlumatlandırılıblar. Qeyd edək ki, 51 saylı Şirvan seçki dairəsinə daxil olan 43 seçki məntəqəsindən 11-ində veb kamera quraşdırılıb.